Günay, Ümit. Gedişlerin arasında sevmediğim senin gedişin oldu. Adımlarının takıltısı hislerimin şişesini kırdı. Kedersizdi arasından. Çilikler sözlerimi kesti, dinmedim. Qatar tərpəndi. Reisləri qışqırdıqca çəkildim içimdəki boş mənzilimə. Təkərlərin fəryadını duymamaq üçün dərdimi qulağıma tıxadım. Qatar uzaqlaşdı, susdu. Dərdimin səsi susmadı. Mənim sevgim kökündən qurumuş nakam bir pöhrə. Bir lalın dilində oxunan nəğmə. Mənim sevgim çirkin bir sifətdə xırda yaraşıq. Bir körün gözündə yalancı işıq. Mənim sevgim ümidini itirmiş acı bir həvəs. Karın duyduğu ünvansız bir səs. Taqətsizcə oturdum bir daşın üstünə. Xəyallarım pərdə astı gözlərimə süzüb keçdi. Səni mindiyin qatar, ümidimin vaqonlarını əzib keçdi. Getdin. Sənə görə ürəyimə də küstüm. Çətindir də dostum. Nə sən lazım deyilsən, nə də bu ürək mənə. Bəsdir daha. Bəsdir daha, onu söküb öz içimdən saldım yola. Ürəyimi son qatarla göndərmişəm. Karşıla.